Türkiye'nin Van vilayetinde yaşayan Abdullah Esli adlı şəxs pula ihtiyaç olduğu üçün tövlədəki 16 qoyundan birini satmaq üçün bazara aparıb. 8 uşaq atası qoyunu ilk alıcıya 243 manata satıb. Lakin qoyun sahibindən ayrılmadıqda Abdullah onu satmaqdan imtina edib. Heyvandarlıqla məşğul olan Abdullah Aslı yanından getməyən qoyunu ilə rayon mərkəzini gəzməyə başlayıb. Əvvəlcə ehtiyacı olanları almaq üçün xırdavatçıya, daha sonra isə çayxanaya gedib. Çayxanada təəccüb içərisində qarşılanan adamın qoynuna qənd verilib. Abdullah evə qayıdanda yanından getməyən qoynuna Sadiq adını verib və onun satmaq niyyətində olmadığını bildirib. Maraqlı bir vəziyyətlə qarşılaşdım. Razılaşdıqdan sonra yanımdan getmədi. Mən də satışdan imtina etdim. Qoyunum yaşadıqca onun qayğısına qalmağa davam edəcəm.